Əvvəla bütün Azərbaycanı salamlayıram. Birincisi. İkincisi də ki, internetdə qarşımıza bir video çıxdı. Azərbaycan əsgəri ilə bir şəxs, şəxsiyyəti olmayan bir şəxs deyək, yerə vurulayaq onu. Bir neçə gündür ki, sosial şəbəkələrdə müzakirə edilən və hiddətə səbəb olan prodüser Tarix Əliyevin əsgərimizi aşağılayaraq onu təhqir etməsi hal-hazırda xidmətdə olan əsgərlərimizi də qəzəbləndirib. Bilirsən bu nədir? Bilmirsən? Kültəpə. Təzə telefonlar var ya, iPhone 12. Ən axırıncı telefonlar. Görsən qət təzədir. Məndə olandan. Görsən açılmıyor. Ayın birinəcən danışdım, bunu sənə verəcəm. Ayın birinəcən. Heç olmasa bir dənə hə desən, yox desən, özüvü dahi vur divara. As özüvü, nə edirsən elə, danış. Əsgərlərimiz qazini aşağıladığına görə Tarix Əliyevi qınayır, ona sözlərinə və hərəkətlərinə diqqət etməsini tövsiyə edir. İnternetdə qarşımıza bir video çıxdı. Azərbaycan əsgəri ilə bir şəxs, şəxsiyyəti olmayan bir şəxs deyək, yerə vurulayaq onu. Azərbaycan əsgəri danışa bilmir, yanına ağır artilleriyadan minamiyot düşüb, nə düşüb, bəzi düşüb. Döyüş yoldaşı. Bəli, döyüş yoldaşı. Döyüş zamanı danışığını itirib və Tolikdir, səhv eləmirəm səmin şəxsən. Tolikdən kömək istəyir. O Tolik onun zəifliyindən istifadə edir, ona bir telefon hədiyə eləyir. Telefon hədiyə eləyəndə ona belə deyir. Deyir ki, telefon tanıyırsan və ona deyir ki, kül sənin başına telefon tanımadan. Telefon tanımamaq ayıb deyil. Kül sənin başına ki, sən Azərbaycan əsgərinə təhqir eləyirsən. Azərbaycanla zəfər qazandıran əsgəri təhqir eləyirsən. Sənin Azərbaycanda yaşamağa haqqın yoxdur. Ayıb olsun sənə. Utan yerə deyir ki, Azərbaycan əsgəri sən gəldə can verə-verə şəhid olan əsgərlərimiz var bizim. Onları sən deyirsən ki, kül sənə başlıyor. Kül elə həmin adamın başına ki, Azərbaycan əsgərinin o sözləri deyil. Kül sənin başına ki, biz zəfərdə tarix yazanda sən arxada isti yerində oturub kef eləyirdin. Amma indi bizim o tarix yazan əsgərlərimizə ağzına gələn sən deyirsən kül olsun başlıyorsa. Həm elə nə deyim, valla sana mən deyil. Deyiləsi sözümüz yoxdur, sizə yine sözümüz çoxdur. Sadəcə insanlara ancaq bir dənə ad vermək olan ki, şərəfsiz insanlar. Sadəcə sosial şəbəkələrdə deyiləsi sözlər deyil. Sən Azərbaycanlı olduğuna görə səni təhqir eləmirik biz. Azərbaycanda yaşadığına görə səni təhqir eləmirik. Amma sənin elədiyin ayıb olsun sənə. Sən Azərbaycan vətəndaşı olaraq o sözləri demək sən haqqın yoxdur. Tembol Azərbaycan əsgərini təhqir eləmək heç kəsin haqqı yoxdur. Azərbaycan əsgəri bu yollarda can qoyub, bu torpaqlarda, hal-hazırda durduğumuz torpaqlarda bizim əsgərlərimizin qanı var, canı var. Ey, ayıb olsun sənə, sənin özünə, sən kimi bir şəxsiyyətə, sənin şəxsiyyətin o... Neyse, ben neyse, bak o zaman sen Azərbaycan əsgərini təhqir eləyirsən, sən ermənidən heç bir fərqin yox. Sən o bir ki, sən heç kimsən. Bizim arxamızda bizim sana prezidentimiz İlham Əliyev durur və onun birinci xanımı Mehriban Əliyev durur. Onlar olan yerdə yani sənin sözlərin yani heç nədir bizim üçün.